İşğaldan azad olunmuş ərazilərdə erməni hərbiçilərinə məxsus cəsədlərin qalıqlarının axtarışı zamanı Ermənistan Fövqəladə Hallar Nazirliyinin operativ qrupunun komandiri minaya düşüb. Erməni kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə, hadisə Füzuli rayonunun Kənd Horadiz ərazisində baş verib. Erməni komandir sağ ayaq pəncəsindən yaralanıb və ona ilk tibbi yardımı Azərbaycan hərbiçiləri göstərib. Daha sonra yaralı Xankənddə xospitalına çatdırılıb və əməliyyat olunub. Onun həyatı üçün təhlükənin olmadığı bildirilib. Qeyddəki bu axtarış işləri zamanı baş vermişcə yalnız 3-cü analoji hadisədir.